uşaqlar. Sağ olun, müəllim. Uşaqlar, deməli bugün bizim açıq dərsimizdir. Açıq dərsimizdə kollecimizin çox hörmətli müəllimləri iştirak edir, deyəcəklər. Onları salamlayaq. Sağ olun. Uşaqlar, yeni mövzumuza keçməmişdən əvvəl, gəlin keçmiş mövzumuzu təkrarlayaq. Kim deyək, bizim keçən dəfəki mövzumuz nə olub? Buyur, Cəfər. Aha, doğrudur. Gəlin, əvvəlcə davam edin, yoxlayın. Sonra isə sual cavaba başlayaq. Xədicə, Hacı Ağa, Yolçayeva Fatimə, Nəsir Ağa Məryəm, Jalə, Vasif, Nadir, Davud, Abbasova Məryəm, Şamil, Şəlalə, Zəhra, Gülşən, Fərin, Ayşə, Fidan, Türkanə, Göycəyova Fatimə, Səyid, Cəfər. Başqa cür necə tərif edə bilərik? Buyur, Cəfər. Komitet proqram təminat edilsək, o məsələnin təşkili ilə istifadə edilməsindən doğrudur. Bəs proqram təminatı yerinə yetirdiyi funksiyalara görə neçə yerə bölünür, Vasil? Proqram təminatı bölünür, sistem proqram təminatı, tətbiq proqram təminatı, sistem proqram təminatı. Doğrudur. Sistem proqram təminatı nəyə deyilir? Buyur. Doğrudur. Bəs sistem proqramı təminatına əlavə nə deyə bilərik, Gülşən? Sistem proqramı təminatı anlara prestasiyası əlaqədə olduqdan bəzi onun kompüterin hissəsiyyəsə bilir. Doğrudur. Ələş. Bəs sistem proqramı təminatı özü neçə yerə bölünür, Şəlalə? Bazı proqramı təminatı, müqəsəl üçün. Doğrudur. Bazı proqramı təminatı nəyə deyilir, Səyid? Kompüterin ümumi işin idarədir. Doğrudur. Bazı proqramı təminatına nələr aiddir? Hansı ki, bunlar kompüter proqram təminatı üçün ən vacib proqramlar hesab olunur. Buyur, Acağa. Əməliyyat sistemləri, əməliyyat proqramçıqları və şəbəkdə əməliyyat sistemləri. Doğrudur. Bəs servis proqram təminatı nəyə deyilir? Buyur, Jalə. Onlara çeşitliklər, trailerlər, antivirüslər və kompüterin yazılması işləyir. Aha, doğrudur. Sistem proqram təminatı haqqında qısa sualcaq verəlik. Ev tapşırıqlarınızda əlavə məlumatlar verəcəksiniz. Keçək tətbiqi proqram təminatı. Tətbiqi proqram təminatı nəyə deyilir? Buyur, Şəlalə. Tətbiqi proqram təminatı hansı bir məsələni edir? Doğrudur. Yəni, konkret bir məsələnin hər bir üçün nəzərə tutulmuş proqramlar. Tətbiqi proqram təminatı. Tətbiqi proqram təminatı neçə yerə bölünür? Tapşırıqlarınıza. Bildiyiniz ki, biz sizinlə proqram təminatı, tətbiqi proqramlar, sistem proqram təminatı bölmələri üzrə sərbəst formada ev tapşırıqları vermişdik sizə. Birinci tapşırığımız ondan ibarətdir ki, 4 qrupumuz var. Birinci, ikinci, üçüncü, dördüncü qruplar. Bu qruplar tətbiqi proqramlar mövzusu üzrə müxtəlif formatlarda video saxlar hazırlamalıdırlar. Hər bir qrupun öz mövzusu var, tədqiqat sualı var. Gəlin, əvvəlcə həmin video saxlara baxaq. Birinci qrup. Sizin hazırladığınız video saat hansı mövzudadır? Kim hazırlayıb? Məlumat verin. Tətbiqi proqramlar nə deyilir? Aha. Birinci qrupun video saatına gəlin baxaq. Bugün sizlərə tətbiqi proqramlar nə deyilir? Qısaca məlumat kəsəsəm. Tətbiqi proqramlar istifadəsi müəyyən sinif məsələlərini həll etmək üçündür. Tətbiqi proqramlar istifadəsi bu işlərini yerinə yetirir. Mətnlərin elanı, məsələn Microsoft Word. Microsoft Word metin redaktoru olub, istənilən mürəkkəb sənəd yaratmaq üçün nəzərdə tutulmuşdur. Hazırda dünyada ən populyar proqram hesab olunur. Microsoft Excel, yəni elektron cədvəllər kompüter istifadəçiləri tərəfindən müxtəlif hesabatların aparılmasında çox geniş istifadə olunan proqramlardandır. Elektron cədvəllərin yaradılmasına və onun
manipülasiyasına imkan veren proqram paketləri cədvəl prosesorları adlanır. Cədvəl prosesorları böyük ölçülü cədvəllərlə işləməyə imkan verir. Ən geniş yayılan və istifadə olunan Microsoft Office paketinə daxil edilmiş Microsoft Excel proqramıdır. Multimedia. Buna misal olaraq Windows Media Player'i göstərmək olar. Windows Media Player Microsoft'un Media Player məhsuludur. Windows versiyası bir çox funksiyaları əhatə edir. Məsələn, avtomatik media kitabxanası, playlistləri avtomatik və əllə yaratmaq imkanı, musiqi sidlərini yazmaq imkanı, mahnı adlarını və məlumatlarını avtomatik əldə etmək imkanı, bir çox media player cihazına qoşulmaq imkanı və s. kimi işləri yerinə yetirir. Və kommunikasiyaya misal olaraq Windows Internet Explorer ya da köhnə adıyla Microsoft Internet Explorer proqramını misal göstərmək olar. Tətbiqi proqramlar əməliyyat sisteminin idarəsi altında işlər. Əməliyyat sisteminin tərkib hissəsi olan proqramlar standart proqramlar adlanır və Start Programs Accessories menüsündə yerləşir. Adından göründüyü kimi bu proqramlar sadə işlər görmək üçündür. Bu proqramların vəzifəsi peşəkar proqram olmayan yerdə işi yola verməkdən ibarətdir. Aha, birinci qrupumuzun mövzusu demək tətbiqi proqramlar haqqında ümumi məlumat verməkdən ibarət idi. Bəs ikinci qrupumuz? Dünyaca məşhur olan proqramlar. Necə? Dünyaca məşhur olan proqramlar. Bəli, ikinci qrupun video çarxına baxaq. Dünya üzrə məşhur tətbiqi proqramlar. Instagram, foto paylaşma proqramı indi dünyanın ən çox istifadə olunan proqramlarından biridir. Ailət 1 milyar aktiv Instagram istifadəçisi 71% 35 yaşdan aşağıdır. Facebook, Snapchat və Spotify kimi proqramlar daxildir. Maraqlıdır ki, reytingin 10 sətrindən 4-ü Meta şirkətinə məxsus proqramlardır. Bu şirkət üçün yeni olan Kapkaz video redaktor proqramıdır. Bununla belə bütün planet və ABŞ üçün ayrıca tərtib edilmiş reytinglərdə kiçik fərqlər var. Şirkət Android və iOS üçün ən çox yüklənən proqramların bahis siyahısını tərtib edib. Dünyanın ən popüler mobil proqramları TikTok, Instagram, Facebook, WhatsApp, Telegram, Snapchat, Zoom, Messenger, Kapkaq, Spotify. Microsoft məhsullar 84 ölkədə satılır. 2006-cı ilin fevral ayından Azərbaycanın Microsoft Azərbaycan şirkəti fəaliyyət göstərir. Microsoft-un əsas məhsullarından biri də Microsoft Office proqramlarıdır. İlk dəfə Office proqramları 1989-cu ildə buraxıldı. Sonralar nəticədə də bu proqramlar müxtəlif əməliyyatların işləməsi üçün yeniləndi. Microsoft əməliyyat sistemi, Office proqramları, Adobe proqramları, rəqəmsallaşma geniş fürsət aldıqca, İş kompüterləri üçün əvəz edilmədə sevilən bu proqramların sessiyası istifadə halları da artıb. Duolingo. Həkim siz müxtəlif beynəlxalq dilləri öyrənmək istəyirsinizsə, Duolingo sizin əsas tətbiqinizdir. 300 milyondan çox istifadəçi olan bu, dünyanın ən çox yüklənən təhsil proqramıdır. Onlar öyrənməyə seanslarını oyunlaşdırıblar. Ona görə də istifadəçi cəlb etmə nisbəti yüksəkdir. Duolingo proqramı 38 dildə 98 fərqli dil kursunu təklif edir. Amazon. Bizim fikrimiz olmasa belə, Amazon onlayn alışveriş proqramını qarışdırmaq şansınız olduqca yüksəkdir. Kitablar üçün onlayn bazar kimi başlayan o, səngərlik, elektronika, qida və s.dən tutmuş hər şeyə satır. Teknoloji yeniliklər və kütləvi miqyasla vasitəsilə o, dünyanın ən böyük onlayn bazarını çevrildi. Google cihazını tap, sonuçlama internet ağırlısı ola bilər. Çünki o, sadəcə telefon zənglərini etmək üçün bir cihaz deyil. Orada çoxlu şəxsi məlumatlar və xatirələr saxlanılır. Telefonunuza ikisəniz Google-un cihazını tap bazarda mövcud olan ən yaxşı pulsuz Android proqramlarından biri. Spotify, planetin ən popüler tətbiqlərindən biri olan onun ayıb 320 milyondan çox aktiv istifadəçisi və 144 milyondan çox ödəniş edən abunəçisi var. Spotify ilə siz dünyanın müxtəlif yerlərdəki müxtəlif sənətçilərdən sevdiyiniz musiqilər dinləyəcəksiniz. Deməli, ikinci qrupumuzun mövzusu dünya üzrə məşhur tətbiqi proqramlar olmuşdur. Bizim bugünkü dərsimiz, praktiki məşğələmiz tətbiqi proqramlar olduğuna görə hər birinizin əslində tədqiqat sualı məhz tətbiqi proqramlar haqqında idi. Bəs üçüncü qrupumuz, buyurun, video çarxı kim hazırlayıb? Aha, sizdə anket sorğudur. Kollecimizin tələbələri deyəsən sorğuda iştirak edib. Baxaq uşaqlar. Salam, mən Salahova Ayşə.
A grubunun terebesiyim. Bugün biz sizinle informatik fenlerinden video hazırlayacağım. Videomuzun esas mevzusu tatbiki programlardır. Tatbiki programlar üzere birlikte terebelerimizde, hepsi yakınlarımızın ancak sorumuzu akarlayacağım. Sorumumuzun neticesi olur ki, gündelik evde kim en çok hansı tatbiki programlardan istifade edilir? Sualı nədən ibarət idi? Azərbaycanda ən çox istifadə olunan tətbiqi proqramlar. Baxdıq, biz birinci tətbiqi proqramlar nəyə edirik ümumi məlumat? Dünya üzrə məşhur tətbiqi proqramlar. Anket sorğusu nəticəsində ən çox istifadə olunan tətbiqi proqramlar hansılardır? Və nəhayət, Azərbaycanda istifadə olunan tətbiqi proqramlar? Azərbaycanda ən çox istifadə olunan tətbiqi Thank you.
istifadə olan ən məşhur tətbiqi proqramlar haqqında məlumat vermiş olduk. Yaxşı uşaqlar, bildiyiniz kimi bugün bizim praktiki məşğələ mövzumuz tətbiqi proqramlardır. Tətbiqi proqramlar mövzusu üzrə mən bildirmişdim ki, sizə hazırlamalısınız əyani təqdimat. Həm elektron təqdimatlarınız var, həm də əyani təqdimatlarınız. Gəl əyani təqdimatlarınız üzrə danışaq, müzakirə saxlayaq, sonra keçək elektron təqdimatınıza. Birinci qrup, buyurun, əyani təqdimatınızın mövzusu. Bəli, ümumilikdə bütün qruplara, birinci, ikinci, üçüncü, dördüncü qruplara proqram təminatı, sistem tətbiqi proqramlar mövzusunda plakatlar, yəni əyani təqdimat hazırlamaq tapşırmışıq. Buyurun, mövzunu izahını ver. Kompüterə quraşdırılmış bütün proqramlar software proqram təminatı adlanır. Proqram təminatı 3 qrupa bölünür. Instrument proqram təminatı, sistemi proqram təminatı, tətbiqi proqram təminatı. Sistem proqram təminatı kompüterdə informasiyanın emalı prosesinin təşkili ilə yanaşı proqramlar üçün normal mühiti təmin edir. Sistem proqram təminatı kompüterin aparat vasitəsi ilə sıx əlaqədə olduğundan bəzən onu kompüterin bir hissəsi də hesab edirlər. Tətbiqi proqramlar isə tətbiqi proqramlar istifadəçinin müəyyən sinif məsələlərini həll etmək üçün. Tətbiqi proqramlar bir neçə qruplara ayrılırlar. Onlardan ən toplayarı aşağıdakılardır. Grafik redaktorları, məsələn, üçün onlara misal göstərə bilərik. Paint, TaxPaint, Photoshop, mətn redaktorları, Microsoft Word, sonra təqdimat proqramları, PowerPoint, OpenOffice, sonra elektron cədvəllərə isə Excel, OpenOffice və s. Nəşriyyat sistemlərinə isə Qualiq, Express, verilənlər bazasının idarə olunması sistemləri MySQL, kompüterdə oyunlarına öyrədici proqramları və s. Qeyd olunan funksiyalar tətbiqi proqramların bacardığı işlərdən hələ bu yalnız bir hissəsidir. Sonra isə proqramlaşdırma alətləri də var. Onlara proqramlaşdırma alətlər sinfinə aid olunanlar sistem və tətbiqi proqramları yaratmaq üçün nəzərdə tutulub. Sonra isə bir çox insanlar proqramlaşdırmanı məhz bu dillər əsasında öyrənirlər. Təhsil sistemində ən geniş istifadə olunan proqramlaşdırma dillərdən biri də Logo dilidir. Sonra isə burada əməliyyat sistemləri. Əməliyyat sistemləri əsasən informasiyanın emalının idarə olunması və aparat vasitəsi ilə istifadədə qarşılıqlı əlaqəni təmin edir. Burada elə bizim əməliyyat sisteminə aid proqramlarımızı da göstərmişik. Sonra isə əsasən lazım olan proqram kompüterin yaddaşına yüklənilir və onun yerinə yetirilməsinə nəzarət edir. Doğrudur. Deməli, gözəl öyrənmə daha çox sistem proqramı təminatı bölməsində tutunub. Biz əməliyyatı görürsünüzsa, ən çox da əməliyyat sistemində hansı ki sistem proqramı təminatının əsasını təşkil edir. Əyləş Fatimə. İkinci qrupumuz, Zəhmət olmasın, gəl. Əyani təqdimatınızı, iki nəfərsi təqdim edin. Əyani plakatınızı yerin dəyişir, öz plakatınıza kesir. İkinci qrupumuzun da mövzusu sistem və tətbiqi proqramlar və servis proqramlarına üstünlük veriblər. Buyurun, təqdim edin. Əyani təqdimatımız proqram təminatı və tətbiq proqram təminatı haqqındadır. Proqram təminatı kompüteri quraşdırmış bütün proqramlar software-i, yəni proqram təminatı adlanır. Kompüterdə proqram təminatı dedikdə, informasiya emalının təşkili proseslə yanaşı tətbiq proqramlar istifadə olunan proqramlar kompleksi başa düşülür. Hər bir proqram müəyyən məsələni həll edilməsi üçün nəzərdə tutulmuşdur. Proqram təminatı 3 qrupa bölünür. Sistem proqram təminatı, tətbiq proqram təminatı və instrumental proqram təminatı. Sistem proqram təminatı kompüterdə informasiyanın prosesi təşkilə yanaşı tətbiq proqramlar üçün normal mühit təmin edir. Sistem proqram təminatı aparat vasitəsində sıx əlaqədə olduqdan bəzən onu kompüterin bir hissəsi hesab edirlər. Sistem proqram təminatı 2 qrupa bölünür, baza proqram təminatı və servis proqram təminatı. Baza proqram təminatı kompüterin ümumi işini idarə edir, 3 yerə bölünür, əməliyyat sistemləri, əməliyyat ötüklüləri, şəbəkə əməliyyat sistemləri. Əməliyyat sistemlərinin tətbiqi proqram vasitələri istifadəsi arasında əlaqəni asanlaşdırır. Əsas funksiyalarından biri kompüterin daxilində informasiyanın daxilində və xaricində prosesinin avtomatlaşdırılmasıdır. Bunlara əsasən Android, iOS, Windows XP, Mac
Mastos vesaire ait değil. MLS ölçüleri, MLS ölçüleri MLS sisteminin imkanlarını geliştirmek üçündür. İstifadəsinin MLS sistemleri ile alaqasının, karşılıklı alaqasını təmin edir. Bunlar mesela Norton, Norton Commando, Dost Navigator aiddir. Ondan sonra şəbəkə MLS sistemleri, şəbəkə mütündə hər hansı bir komputer resurslarının digər komputer ötürmək üçün nəzərdə tutulmuşdur. Resurs dedikdə isə hər hansı bir program və ya program başa düşülür. Servis program təminatı. Servis program təminatı 4 yerə bölünür. Komputerin iş qabiliyyətinin diaqnostikası programları. Bu programlar komputerin düzgün işləməsini nəzarət edir. Bunlar əsasən testlənən programlara aiddir. Komputerdə hər hansı bir nasazlıq yarandığında istifadəçiyə bildiriş mesajı göndərir. Bunlara məsələn komputerin ROM yaddaşında yerləşən POST programı, Power On Safe Test programı mesaj göstərmək olar. Bir, antivirüslər komputerin düzgün işləməsini nəzarət edir. Verilənləri məhv etmədən qorumaq, virusları aşkar etmək və onları məhv etmək qabiliyyətinə malikdir. Driverlər hansı bir xarici yaddaş kursunu komputerə daxil edən zaman onu komputerə tanıtmaq lazımdır. Bunun üçün isə driverlə komputerə yükləmək lazımdır. Bəzi proqramlar var ki, onun driveri komputerə avtomatik olaraq yüklənir. Bu isə plug and play texnologiyası adlanır. Utilitylər əsasən disklərlə işlər nəzərdə tutur. Məsələn, disklərin avtomatlaşdırılması, faydaların idarə edilməsi və s. Kifayət edən, buyurun, əyləşin. Sizin mövzunuz baza və servis proqramı təminatı. Bəs üçüncü qrupumuz, bu iki tərcüm edəcəyəm təminatı. Yaxınlaşın. Hazırladığımız plakat belədir. Əvvəlcə kim başlayacaq? Buyur, Cəfər. Komputerə qoşulmuş bütün proqramlar software adlanır. Software proqram təminatı deməkdir. Komputerin proqram təminatı dedikcə, informasiyanın təşkili ilə idarə edilməsi üçün istifadə olunan proqramlar kompleks başa düşülür. Burada olan bütün proqramlar müəyyən bir işi həll etmək üçün. Proqram təminatı sistemin 3 yerə bölünür. Funksiyaları 3 yerə bölünür. Sistem, tətbiq və instrumental proqram təminatı. Sistem proqram təminatı əsasən komputerdə informasiya emal təşkili ilə yanaşır. Tətbiq proqramlar üçün normal bir mühür təşkil edir. Sistem proqram təminatları əsasən komputerin aparat vasitəsilə sıx əlaqədə olduğundan onun komputerin bir hissəsi kimi də başa düşülür. Əsasən funksiyası ilə 2-yə bölünür. Baza və servis proqram təminatı. Baza proqram təminatı əsasən 3-yə bölünür. Əməli sistemləri, əməliyyat ölçüləri, şəbəkə əməli sistemləri. Servis proqram təminatı əsasən funksiyaya görə 4 yerə bölünür. Utilitylər, driverlər, antivirus proqramları, komputer iş qabiliyyətinin diaqnostikası. Bəli, mən baza proqramları, servis proqramlarına daha geniş məlumat verəcəm. Baza proqramları komputerlə işləyərkən komputerin ümumi işini idarə edir. Baza proqramlarına aiddir əməliyyat sistemləri, əməliyyat rötbələri və şəbəkə əməliyyat sistemləri. Servis proqramları İstifadəçiyə komputerlə işləyərkən əlaqə xidmətlər göstərir və əməliyyat sistemi proqramı deyəndə buna bəzən xidmət proqramlarda deyirlər və bəzi ədəbiyyatlarda texniki xidmət proqramlarda deyirlər. Bəzi proqramlar var ki, bu servis proqram təminatının bölməsinə aiddir. Bəzi ədəbiyyatlarda bu proqramlar həmin siyahıdan çıxarılmışdır. Məsələn, aktivator proqramlarının özü. Əvvələn utilit proqramlarının tərkibində keçsə də, hal-hazırda həmin proqramların tərkibindən çıxarılmışdır. Ayrıca bir servis proqram təminatı kimi göstərilmişdir. Buyur, davam edin. Servis proqramları əməliyyat sisteminin həm də imkanlarını dəyişləndirə bilir, 4 yerə bölünür. Komputerin iş qabiliyyətinin diaqnostikası, antivirus proqramları, utilitlər, driverlər. Tətbiq proqram təminatı əsasən istifadəçi lazım olan hər hansı məsələni həll etmək üçün nəzərdə tutulmuşdur. Tətbiq proqram paketləri isə istifadəçi həll etdiyi hər hansı bir məsələni avtomatlaşdırmaq üçün güclü bir alətdir. Tətbiq proqram paketləri əsasən bir-birinə fərqli olaraq 4 yerə bölünür. Üsul yönlülü, problem yönlülü, problemin üsul yönlülü, qlobal komputer şəbəkələri, bir də ümumi təyinatlı.
Üsul yönümlüyə aid deyil, metr redaktorları, elektron cədvəllər, nəşriyyat sistemleri və s. Problem yönümlüyə aid deyil, riyazi planlaşdırma, riyazi statistika, kütləvi kütləvi seyirci programları və s. Yəni, problem yönümlü biz tədbiqi programları dedikdə, əslində, konkret bir məsələnin hərbi üçün nəzərdə tutulmuyor. Bir neçə məsələlərin, yəni ümumi sinif, ümumi təyinatlı tədbiqi programları problemli həll olmuş programlar nəzərdə tutulur. Yəni, problem yönümlü biz tədbiqi programlar dedikdə, konkret olacağımız sinifləndirmirik. Məsələn, ümumi təyinatlı tədbiqi programları əgər biz bölürüksə, bir neçə bölmələrə və onları universal tətbiqi proqramlar deyirik. Hansı ki, bir neçə funksiyanı eyni zamanda yerinə yetirə bilir. Məsələn, qatı redaktorları, elektron cədvəl prosesorları, nəşriyyat sistemləri, təqdimat proqramları, qrafiki redaktorlar, verilənlər bazası idarə etmə sistemləri, buraya eyni zamanda inteqrallaşdırılmış paketlər, case texnologiyası və son zamanlar ekspert sistemləri, süni intellekt də bu bölməyə daxil edirlər. Ancaq problem yönümlü tətbiqi proqramlar dedikdə isə konkret bir sinif yox, bütün sinif tətbiqi proqramların həllinə yönəlmiş proqramlar nəzərdə tutulur. Əyləşin uşaqlar. Və nəhayət, dördüncü qrupumuz. Gəlin plakatınızı, yəni təqdimatınızı təqdim edin. Buyur, Məliyən. Hansı mövzudadır hazırladığınız? Tətbiqi proqram. Bəli, bugünkü görüşümüzdə uyğun. Buyur. Tətbiqi proqram təminatı istifadəçinin əsas bir problemini həll etmək üçün ən güclü vasitədir. Tətbiqi proqram təminatı 4 yerə bölünür. Üsul yönlü, universal, qlobal kompüter şəbəkəli və problem yönlü. Universal şəbəkə növlərinə mətn redaktorlar, elektron cədvəllər, VBS-lər və dil lüğəti tərcümə edən proqramlar və s. aiddir. Əsas VBS-lərə... Üsülyönlü plakatdan istifadə edə bilərsən, hazırlamışsan ki, həm qapıq, həm də danışmaq üçün. İzahilə plakatdır. Yüksək səviyyəli dillərə Fortnite, Pascal, Basic, C və s. aiddir. Aşağı səviyyəli dillərə Assembly, Advocat və s. Əməliyyat sistemləri MS, DOS, OS 2, Windows 9X, Unix və s. aiddir. Geniş istifadə olunmuş mətin redaktorlarına SheWriter, WordPerfect, Microsoft Word və s. aiddir. Elektron cədvəllər proqramlarına isə Microsoft Excel, Lotus 1-2-3 və Excel aiddir. Misal səhvdik proqramlarda Office proqramları yenə ön sıradadır. Məsələn, təqdim mətin redaktorlarına misal getirir, WordPerfect, Notepad, SheWriter, Microsoft WordPerfect. Ancaq Microsoft Word proqramı üstünlük təşkil edir istifadəçinin sayına baxımında. Eyni zamanda elektron cədvəllərdə Lotus 1-2-3, Powerpoint Pro, Microsoft Excel proqramları misal çəkirsə də, Microsoft Excel proqramları daha çox istifadəçi cəhətdən üstünlük təşkil edir. Qrafik redaktə etmək üçün proqramlara isə Point, yox bir dəqiqə, Paint və Photoshop, Adobe Photoshop, Adobe Illustrator və s. Paint proqramı bildiyiniz kimi Windows əməliyyat sisteminin standart proqramıdır. Eyni zamanda qrafik redaktorlar bölməsinə aiddir. Photoshop proqramı isə raster qrafik redaktorlara aiddir. Tətbiqi proqramlar bizim yeni mövzumuzdur uşaqlar. Ona görə paketdən istifadə edə bilərsiniz danışaq. İnteqrallaşdırılmış paketləri Framework və Microsoft Office aiddir. Doğrudur. Əyləşməliyəm. Beləliklə, uşaqlar, biz sizə tapışırmışdıq plakatlar, yəni əyani təqdimatlar hazırlamaqı. Dörd qrupda öz əyani təqdimatını nümayiş etdirdi. Eyni zamanda mən sizə bildirmişdim ki, elektron təqdimat proqramı, yəni PowerPoint proqramından istifadə qaydasını başa salmışdıq və həmin proqramda bir neçə slayt təqdimat hazırlamağı bildirmişdik və hər qrupun yenidən mövzusu fərqlidir. Hansı qrupdan başlayaq? Birinci qrup, buyur. Yaxınlaş zəhmət olmasa. Oradan yaxınlaş. Hazırladığınız əyani təqdimat gördük. Bəs elektron təqdimatınız? Aha.
Aha, mövzunuz kompüterin proqram təminatı. Ucadan danış. Sistem proqramları, sistem proqramları kompüter resmi, mərkəz prosesi, yadaş, iş, sırf qurulan təminat proqramları. Doğrudur, mən tez-tez çevirirəm ki, digər qurulara da baxdansın. Əməliyyat sistemləri, ən çox kompüterdə istifadə olan əməliyyat sistemləri. Əməliyyat sistemləri kompüter resmi idarə edən, onları idarə edən, onları əməliyyat sistemi köməklə kompüter istifadə çərçivəsində dialoq yaranır. Onlar istiyalı yani kompüter idarə olunur və s. kimi işlər görülür. Əməliyyat sistemləri, məsələn, onlara aid olan ABM PC-TV kompüterə əsasən Microsoft-un firması hazırlandığı MS-DOS əməliyyat sisteminə istifadə olunur. Əlavə edim ki, MS-DOS əməliyyat sistemi fərdi kompüterlər üçün nəzərdə tutulmuş ilk əməliyyat sistemi olub 1981-ci ildə yaradılır. Bəli, xidməti proqramlar, bu tiplər, bu tiplər feil ifadə təşkil edir. Onlar əməliyyatları, kompüterdə hər hansı viruslar olarsa, bu isə kompüterin hər proqramlarının silməsini, onları silməsi, vacib şeylərin silməsi falan lazım olanda antivirus proqramlarına istifadə olunur. Doğrudur. Növbəti slaydımız virusla bağlı. Antivirus proqramlarının özü də bir çox tiplərə bölünür. Məsələn, mühafizəçi proqramlar, rejissor proqramlar, proqram, həkim proqram və s. kimi tiplərə bölünür. Doğrudur. Əməliyyat sistemləri. Əməliyyat sistemləri bayaq məlumat verdiyim kimi əməliyyat sistemi və səviyyə proqramı vasitəsilə kompleksidir. Bütün əməliyyat sistemi funksiyası vasitəsilə ibarətdir. Sonra əməliyyat sisteminin bir çox paket rejimində əməliyyat sistemi avtomatik olaraq verilmiş əmrlər ardıcılığını yerinə yetirir. Dialoq rejimində əməliyyat sisteminin istifadəçi əmrini əmr alınan kimi gözləməlidir. Əməliyyat sistemi bir çox proqramlar daxil etmək olar. Məsələn, Windows, MS-DOS, dispatcher kimi proqramlar göstərmək olar. Orada həm Unix proqramı da vardır. Unix proqramı, MS-DOS proqramı, OS2 proqramlarını göstərmək olar. Bəli, əməliyyat sistemləri bölməsindən digər qrupumuz ətrafa məlumat verəcək. Bu slaydlara baxalım, əməliyyat sistemi ailəsindən məlumat vermişsən. Fayl strukturu bölməsi, fayl sistemləri və əməliyyat sistemləri adlanmış sancaq. DOS, Windows, Macintosh, Unix, PalmOS. Unix ilə Unix bir-birinə oxşar proqramlardır. Bəli, doğrudur. Eyni sinif əməliyyat sistemləridir. Əslində, Unix əməliyyat sistemi ailəsinə mənsubdur Linux əməliyyat sisteminin özü. Linux Torvalds tərəfindən elmə gətirilib. Biz əməliyyat sistemləri bölməsi bizim növbəti dərslərimizdir. Həmin dərsləri keçdikdə ətraflı məlumat almış olacağıq. Slaydımızda əlavə olaraq Macintosh əməliyyat sistemi, Unix əməliyyat sistemi, Linux və HiOS əməliyyat sistemləri haqqında məlumat var. Microsoft Word proqramı mətəbbiqatda olub, istənilən mürəkkəb sənədlər fondu üçün nəzərdə tutulmuşdur. Hazırda dünyada ən çox yayılan proqramlardan biri, popüler yayılan proqramlardan biri Microsoft Word proqramıdır. Doğrudur. Windows əməliyyat sistemləri haqqında məlumat nasıl olsa? Windows əməliyyat sistemlərinə aid olur, məsələn, LOM göstərmək olar, DOS proqramı, əməliyyat sistemi, qrafik göstərmək olar. Aha, doğrudur. Və Windows əməliyyat sisteminin bir neçə versiyaları Windows 11 əməliyyat sisteminə məlumat vermişsən. Hal-hazırda onu qeyd edək ki, Dövlət İmtahan Mərkəzinin qəbul proqramında Windows 10 əməliyyat sistemi üstünü təşkil edir. Baxmayaraq ki, bəzi müəssisələrdə hələ də Windows 7 əməliyyat sistemi istifadə edilir. Microsoft şirkətinə məxsus əməliyyat sistemləridir. Əyləş, Fidan. Əyləş. İkinci qrupumuzun əyani təqdimatı mövzusu nədən ibarətdir? Aha, əməliyyat sistemləri. Biz əməliyyat sistemləri mövzusunu eyni zamanda gələn dərslərimizdə ətraflı keçəcəyik. Buyur.
Əməliyyat sistemləri kompüter resurslarını idarə edən tətbiqi proqramların işə salınmasını, kompüter ilə digər proqramlar arasındakı qarşılıqlı əlaqəni, kompüterli istifadəçi arasındakı dialoqu təmin edən proqram məzmusudur. Əməliyyat sistemləri təkcə kompüterlər üçün deyil, digər proqramlar üçün də hal-hazırda istifadə olunmaqdadır. Bunlara isə PayPal proqramlarını və telefonları misal göstərmək olar. Kompüterlərin istifadəçi arasında əməliyyat sistemləri interfeys yaradır. Əməliyyat sisteminin əsasını isə onların nüvəsi təşkil edir. Onları aşağıdakı qruplara görə təsnifləndirmək olar. İstifadəçilərin sayına görə, məsələlərin sayına görə, interfeysin tipinə görə, resursların tipinə görə, mərtəbələrinin sayına görə, proses duran sayına görə bölmək olar. Birinci məsələlərinin sayına görə insanlar bir məsələli və çox məsələli olmaqla iki qrupa bölünür. Əgər əməliyyat sistemi bir istifadəçiyə bir məsələni yerinə yetirdikdə, yəni əməliyyatı yerinə yetirdikdə bu bir məsələliyi, amma çox məsələ yerinə yetirdikdə, əməliyyat yerinə yetirdikdə isə buna çox məsələli əməliyyat sistemləri deyilir. Bunları isə Windows əməliyyat sisteminin web proqramını misal göstərmək olar. Burada eyni zamanda həm yazı yazmaq və onunla yanaşı ona mahnı qulaq asmaq imkanı yaradır. Daha sonra isə istifadəçilərinin sayına görə bir istifadəçili və çox istifadəçili olmaqla iki qrupa bölünür. Əgər bir istifadəçiyə xidmət göstərdikdə əməliyyat sistemi bu üç istifadəçiliyə çox istifadəçiyə xidmət göstərdikdə isə bu çox istifadəçili olmaqla adlandırılır. Buna isə yenə Windows əməliyyat sistemini misal göstərmək olar. Prosesorlarının sayına görə isə bir prosesorda və çox prosesorda olmaqla iki qrupa bölünür. Adətən evdə işlətdiyimiz kompüterlər bir prosesorlu kompüterlər adlanır, amma superkompüterlər isə çox prosesorlu adlanır. Daha sonra isə mərtəbələrinin sayına görə isə 8, 16, 32, 64 mərtəbəli prosesorlar adlanır. Əgər siz istifadə etdiyiniz kompüter 32 mərtəbəli prosesordan ibarətdirsə, bu zaman o 32 mərtəbəli əməliyyat sisteminin bölməsinə aiddir. Daha sonra isə interfeysin tipinə görə isə onlar deməli əmrli və obyekt yönümlü olmaqla iki qrupa bölünür. Əmrli olduqda isə burada əməliyyat sisteminə əmrləri daxil etmək üçün mətin şəklində daxil olunur klaviaturadan. Daha sonra isə obyekt yönümlü olduqda isə onları əməliyyat sisteminə daxil etmək üçün qurğulardan, menyulardan, düymələrdən istifadə olunmaqdadır. Daha sonra isə resursların tipinə görə isə lokal şəbəkə adlanır. Lokal isə öz resurslarını əməliyyat sistemləri yalnız idarə edir. Deməli, şəbəkə olduqda isə o öz əməliyyat sistemləri resursları ilə yanaşır. Onları digər proqramlara da, kompüterlərə də paylaya bilir. Bəs təqdimatında? Linux, daha sonra isə bunları əməliyyat sistemi ailələrində misal göstərmək olar ki, Linux, Unix, Maxos, Macintosh isə bunlar əməliyyat sistemi ailələrindir. Apple şirkəti üçün nəzərdə tutulmuş əməliyyat sistemi. Bunlar əməliyyat sistemi ailələridir. Aha, oldu. Əyləş ailə. Növbəti qrupumuz təqdim edəcək Zəhra. Aha, yəni tətbiqi proqram mövzusu olan, yəni tətbiqi proqramın... Tətbiqi proqramın özü olan Excel proqramı haqqında məlumat verirsən. Elektron tətbiqlərin əsasən hesablanma əməliyyatlarının avtomatlaşdırılmaq üçün istifadə olunur və bu bizim işimizi xeyli asanlaşdırır. Elektron tətbiqlərin yardımıyla onların emanı imkan verən proqram paketlərinə tətbiq prosesləri var deyilir. Tətbiq prosesləri ümumiyyətlə göstərdikləri tətbiqləri hazırlamağının imkan verən ən çox istifadə olunan bunlardan çox istifadə olunan Lotus Blue 3, Cubator Pro və Microsoft Excel proqramıdır. Bugün danışacağımız proqram isə Microsoft Excel proqramıdır. Microsoft Excel proqramı Microsoft Office proqram paketinin bir hissəsidir. Microsoft Excel-də qısaca Excel proqramında qeyd edə bilər. Excel-in bir neçə strukturları var. Excel 2019 sütunlar və sətirlərdən ibarətdir. Hər bir işçi vərəqində 214, yaxud 16384 yer tutur. Bunlar latın hərfləri ilə, latın əlifbasının baş hərfləri ilə istifadə olunur. A, B, C-dir, sonra C-dir, sonra iki hərfi olmaqla A, A, B, C, sonra C-dir, sonra üç hərflər olmaqla A, A, B, C, sonra Z-Z-Z-Z-Z. Excel 2019 sətiri 220 sətirdən ibarətdir. Bunlar isə rəqəmlərlə ifadə olunur. Excel-də ən kiçik xana seldir. Bunlar sütunlar və sətirlərin yetişməsindən yaranır. İlk öncə sütunlar, sonra isə sətirlər oxunur. Oyunlar tərkibinə görə ilkin və asıl olan oyunlar ayrılır. İlkin oyunlar verilənlərə daxil edir. Asıl oyunlar isə tuturlar olur və onlar digər oyunlar da əlaqə edir. Oyunlar dedikdə, əslində Excel proqramını biz keçəndə biləcəksiniz. Burada xana nəzərdə tutulur. Ən kiçik elementar elementi sayılır və ən vacib elementidir. Sonra bloklanmış Excel sayfası aslında məlumatdır. Bloklanmış xanaların seçilməsinə
verilmesi. Bu icazə verilən X hissəsi blok olsa da xanala seçilə bilmir. Və format rows eyni qaydada seçilərdə də dəyişiklik edilməsinə icazə verir. İstər hyperlink X səhifəsində hiper əlaqə əlavə etməsi üçün icazə verir. Hiper əlaqə həm eyni X səhifələrin başqa səhifələrin digər X səhifələrinə və ya digər səhifələrinə Eyni zamanda burada sort sıralama əmrini gördük. Bu isə alt-dil tıxanada filtrləmə əməliyyatının aparılmasına icazə verir. Excel proqramında ən çox istifadə olunan səbəblərindən biri də cədvəl prosesorunda filtrləmə əməliyyatının icra oluna bilməsidir. Düzdür, bu Access proqramında da filtrləmə əməliyyatı var. Lakin bir-birindən fərqi ibarətdir ki, Excel cədvəllər üçün nəzərdə tutulursa, daha çox riyazi funksiyalar, düsturların hesablanması üçün Access isə, Microsoft Access-i verilənlər bazası ilə işləmək üçün, yəni verilənlər yığımı ilə işləmək üçün nəzərdə tutulur. Burada sütunlar səhifələr haqqında məlumat verilirsən. Səhifələrin hər hansı birini ləğv etmək üçün onun adının üzərində sağ düyməni basaraq direkt və ya edit menüsünə digər bir şey seçəcək səhifəni. Aha, doğrudur. Diqqətlisiniz, təşəkkür edək. Ayləş Zəhra. Və bizim dördüncü qrupumuz Türkanə təqdim edəcək. Mənim yazımın tətbiqi proqramları təsnifatı sistem proqram təminatıdır. Ümumi proqram təminatı və istifadəçinin tətbiqi proqram paketi yaradır. Əməliyyat sistemi MS-DOS, OS2, Windows, Unix, Linux və s. yaradır. Texniki xidmət proqramlarına Monoton Unitis, TOV, Deluxe aiddir. Aşağı səviyyəli dillərə Assemblex, AutoCode, yüksək səviyyəli dillərə isə Fortran, Pascal və Basic aiddir. Fortran dili ilk proqramlaşma dilidir. Sistem proqramlarının idarə edilir proseslər, yaddaş qurğuları və giriş-çıxış qurğuları. Sistem proqramlarını idarə edir prosesor. Sistem proqram təminatı kompüter işini idarə edir və informasiyanın emalının prosesini təşkil edir. Sistem proqram təminatına aşağıdakılar aiddir. Əməliyyat sistemləri, servis proqram xidmətləri, texniki xidmət proqramları və sistem proqramlaşdırılması. Əməliyyat sistemləri kompüter işini idarə edir və istifadəçinin kompüter arasında interfeysi, yəni əlaqə yaradır. Əməliyyat sistemləri köməyi ilə kompüter idarə olunur, istənilən proqramlarını yerinə yetirmək olur. Sonra əməliyyat sistemləri öz üç qrupa bölünür. Bir məsələli və çox məsələli, bir istifadəçi və çox istifadəçi, şəbəkə əməliyyat sistemləri. Bir məsələli və çox məsələli əməliyyat sistemlərinə MS-DOS aiddir. Bir istifadəçi və çox istifadəçi əməliyyat sistemlərinə isə EOS-2, Windows, Linux və Macintosh aiddir. Şəbəkə əməliyyat sistemlərinə isə Unix, Windows Net, Barion, Unix və s. aiddir. Şəbəkə əməliyyat sistemlərindən biri də Unix əməliyyat sistemidir. Unix əməliyyat sistemi 1969-cu ildə Ken Thomas və Dean Searcy tərəfindən yazılmışdır və servis proqramlarını isə əməliyyat sisteminin imkanlarını genişləndirir. Servis proqramlarına aşağıdakılar aiddir. Örtüklər məsələləri asanlaşdırmaq üçün verilmişdir. Bunlardan biri də Norton Commander-dir. Ulititlər latın dilində fayda sözündən götürülmüşdür. İkinci dərəcəli sistem proqramlarını təşkil edən proqramlardır. Xidmət proqramları, texniki nəzərdə proqramlardır. Utilizlərə qullar aiddir. Driver proqramları, Arduino proqramları, antivirus proqramları, CD və DVD yazıcı proqramları. Driverlərə, kompüterlərə qoşulan qurğuların işini idarə edir və başqa sözlə qoşulan qurğuları tanıdan proqramlardır. Arxivləşdirmə proqramları informasiyanın həcmini azaltmaq üçün istifadə olunur. WinRAR, WinZip, SpaceRive falan aiddir. Antivirus proqramlarını zərərverici viruslardan qoruyur. Bunlara da Norton, Antivirus, Aves, Pandora s. aiddir. Proqramları görürük. Antivirus proqramları var. Bəli, antiviruslardır. Windows-un əməliyyat sistemi dəstəklədiyi antivirus proqramları. Bəli, kasetlə satılır. Tətbiqi proqram təminatı müxtəlif tətbiqi məsələləri həll edən proqramlar aiddir. Bunlardan bəzilərində qeyd etmək lazımdır. Mətn redaktorları, Notepad, Word və s. Qrafik redaktorlarına Paint, Photoshop,
Photoshop və CorelDRAW aiddir. Nəşriyyat sistemlərinə Creative Express aiddir. Elektron cədvəllərə Excel, ProQuest, Lotus 1-200 və s. aiddir. Express cədvəllər, sistemlər, kommunikasiya proqramları, Internet Explorer və Netscape kommunikasiyadır. Bitlis verilərin bazasını idarə etmə sistemləridir. Bunlara server, Supervise, Oracle və s. aiddir. Deməli, mövzumuz, sən də hazırlamışsan, ümumi proqram təminatı və daha çox tətbiqi proqramlar bölməsinə toxunmuşsan. Çox gözəl. İndi uşaqlar, gəlin tətbiqi proqramların üzərindən bir daha keçək. Sonra isə mənim sizə praktiki məşğələ tapşırıqlarım olmuş olacaq. Dedik ki, tətbiqi proqramlar istifadəçinin hər hansı konkret məsələsini həll etmək üçün nəzərdə tutulmuş proqramlardır. Tətbiqi proqramlar özü 4 sinifə bölünür. Ümumi təyinatlı, üsul yönümlü, problem yönümlü və qlobal kompüter şəbəkələri. Ümumi təyinatlı tətbiqi proqramlar adından göründüyü kimi ümumi təyinatlıdır, yəni universal proqramlardır. Bunlara misal olaraq yoldaşlarınız misal çəkdi, mətn redaktorları, elektron cədvəl prosesorları, qrafik redaktorlar, təqdimat proqramları, lüğət və tərcümə proqramlarını, nəşriyyat sistemlərini, verilənlər bazası idarə etmə sistemlərini, ekspert sistemlərini, inteqrallaşdırılmış paketlər və tez texnologiyasını aid edə bilərik. Tətbiqi proqramların ən çox istifadə olunan isə ümumi təyinatlı tətbiqi proqramlardır. Adlarının hər bir proqramı, məsələn, mətn redaktorlarına hansı proqramlara aiddir? Mühasibə proqramları, uyum, smart, birca proqramlardır. Verilənlər bazası idarə etmə sistemlərinə aid misal görə bilərik. Oracle, Access, MySQL, Foxpro, Beat proqramlarını, qrafik redaktorlardan, raster vektoru və çözülü qrafik redaktorlar olmaqla üç yerə bölünür. Məsələn, raster qrafik redaktorları misal olaraq, Paint, Photoshop proqramlarına, vektor qrafik redaktorlara misal olaraq bizə Adobe Illustrator, CorelDRAW proqramlarını misal göstərmək olar. Və bir neçə proqramlar var, təqdimat proqramları, hansı ki siz əyani təqdimatınızı plakat formasında elektron təqdimatını siz istifadə etdiniz, PowerPoint proqramına istifadə etmişsiniz. Yenə vurğulayıram ki, əməliyyat sistemi və ofis proqramları, tətbiqi proqramların hər biri haqqında növbəti dərslərimizdə ətraflı keçəcəyik və çox gözəl mənimsəyəcəksiniz. Elektron cədvəl prosesorlarını ən geniş istifadə olanı Excel proqramıdır. Deməli, ümumi təyinatlı tətbiqi proqramların ətrafı gördük və eyni zamanda biz burada slaydımızda qlobal kompüter şəbəkələrini görə bilərik. Vurğulamaq istəyirəm ki, qlobal kompüter şəbəkələri bəzi ədəbiyyatlarda tətbiqi proqramlar paketlərinə aid edilmirdi. Səbəbi isə daha çox internet şəbəkələrlə və qlobal şəbəkələrlə əlaqəli olduğuna görə idi. Ancaq sonradan proqram təminatı bölməsi özlüyündə tərifinə olduğu kimi kompüterdə olan bütün proqramların toplusu nəzərdə tutulduğuna görə biz burada kompüter dedikdə eyni zamanda kompüterin növləri nəzərdə tutulur. Hətta istifadə etdiyiniz fərdi smartfon telefonlarımız belə burada hesab olunur. Əgər həmin bölmədə biz şəbəkələr mövzusunda qlobal kompüter şəbəkələrindən danışırdıqsa, artıq sonrakı dövrlərdə qlobal kompüter şəbəkələri özü də tətbiqi proqramlar paketləri ailəsinə daxil oldu 4-cü sinif olaraq. Qlobal kompüter şəbəkələri 2 yerə bölünür. Browserlər və elektron poçt proqramları, digər qalan proqramlar, məsələn, sosial şəbəkə proqramlarıdır, ticarət məqsədinə daşınan proqramlardır və əlavə digər şəbəkə proqramları və şəbəkədə istifadə olunan texniki ləvazimatlar, onlar tətbiqi proqram paketinə aid edilmədi. Yalnız browserləri və elektron poçt proqramlarını biz qlobal kompüter şəbəkələrində misal göstərə bilərik. İndi isə uşaqlar, mən hər bir qrup üzrə, 1-ci, 2-ci, 3-cü, 4-cü qrup üzrə bir neçə tapşırıq hazırlamışam tətbiqi proqramlar üzrə. Burada, deməli, slaydımızda ən çox istifadə olunan universal tətbiqi proqramlar, mətn redaktorları, elektron cədvəllər, təqdimat və verilənlər bazası idarə etmə sistemləridir. Excel proqramını görürsünüz. Üçüncü qrup ətraflı məlumat verdi Excel proqramı haqqında. Elektron cədvəl proqramlarıdır. Və mətn redaktorlardır, mətnlərin redaktasiya və formatlanması üçün istifadə olunan proqramlardır. Məsələn, burada nümunə görürük uşaqlar, Microsoft Word proqramda hazırlanmış kiçik bir mətn faylıdır və faylda müxtəlif formatlama əmrləri icra olunub. Bunun üçün Home Lent tabının, Font Lent qrupunun əmrlərindən istifadə edilib. Və qrup bizə tapşırıqlarımıza gələk. 1-ci, 2-ci, 3-cü, 4-cü qruplara ayrı-ayrılıqda tapşırıq vermişik. 1-ci qrupumuzun tapşırıq nədən ibarətdir?
desktopda, yəni iş masasında qovluq yaradın, qovluq daxilində Microsoft Word faylı yaradın və hər ikisini, həm də qovluğu, həm də faylı adlandırın. Kim gəlib tapşırığı icra edər, mən də kömək edəcəm sizə. Hələ biz bu proqramla keçməmişik, amma ilkin vərdişləriniz var. Sən, buyur. Bir dəqiqə. Ancaq izah eləyə tapşırığı icra edin. Buyurun. İlk öncə sağ cəyməni klikləyirik. Burada New mövzusunu seçirik və folderdan fayl açırıq, bir fayl açırıq. Qovluq açırıq. Qovluğu açırıq. Bu qovluğa, məsələn, ad vermək istəyirik. Üstünə bir dəfə klikləyirik də. İndi qrafdan basırıq. Üstünə sağ cəyməni basırıq. Qovluğu seçirik. 1-2 saniyə gözlədikdən sonra yenidən üzərinə bir dəfə klik seçirik. 1-2 saniyə gözlədikdən sonra yenidən üzərinə bir dəfə sol cəyməni klikləyirik. 2 dəfə klikləsək, qovluq açılır. Baxın, icra edim, uşaqlar da görsün. Yox, qovluq seçilir, sonra üzərindən bir dəfə klikləyirik. Və adını dəyişə bilərik. Məsələn, adını qoyuruq, 213A qoyuruq. 213A. Sonra boş qovluğumuz yaratdıq. Bəs, başqa cür necə adını dəyişə bilərik biləcəyiniz zamanda? Hacı ağa, icra edə bilərsən sən? Faylın üzərinə, faylın üzərinə açıb, sağ cümləni basıb, burada Rename. Bəli, açılan kontekst menüdə Rename əmri vasitəsilə də qovluğumuzu adlandıra bilərik və yaxud adını dəyişə bilərik. Tapşırığınızın birinci mərhələsi icra olundu. Bəs ikinci mərhələsi qovluq daxilində fayl yaradın əmri. Fayl yaradasınız, onu da yaradır. İkinci qrupun tapşırığına baxaq. Word proqramında 2 sütun, 3 səhvdən ibarət cədvəl tərtib edin. Cədvəl tərtib edərkən müxtəlif üsullarda istifadə edin. Cədvəl tərtib edən zaman birinci Excel proqramını açmaq lazımdır. Danışa-danışa, biz də yaratıb Excel kimi baxıq proqramını deyilir. Word-də Excel proqramında, amma siz Word-də hazırsınız cədvəli, bax, gözəl. Word-də gedir, burada Insert seçirik. Insert seçirik. Table-a basıb, table seçirik. Burdan da ikisindən. Biz maksimum göstərici sürüşdürməklə, müxtəlif sürüşdürməklə, müxtəlif sütun və səhvr sayda uşaqlar görürsünüzmü? Cədvəl əlavə edə bilərik. Bəs insertin kitabının digər əmrləri hansılardan ibarətdir? İnsertin kitabına table seçirik. Gəlin şəkildən. Buradan insert draft table seçirik. Zaman nə etmək olar? Sol düyməni basıb çatlayaraq. Cədvəl yaradırıq. Eyni zamanda bu əmr vasitəsilə verilmiş cədvəli sətirlərə, sütunlara bölə bilərsiniz. Doğrudur. Və eyni insert menüsünə daxil olun. Digər əmrlərimiz isə exit. Hazır exit cədvəl prosesdir. Məsələn, əgər biz iki proqramla işləmək istəmiriksə, Excel cədvəl prosesoruna səhifəsini Word proqramına əlavə edə bilərik. Bu zaman sinkron olaraq həm Word proqrama sunmuş olacaq. Word proqramında isə Word səhifəsi əvəzinə Excel cədvəl prosesinin səhifəsi işlətmiş olacaq. Doğrudur. Çox gözəl, əhləşir. Üçüncü qrupumuzun əmrinə daxil olaq. Baxaq, üçüncü qrupumuzun tapşırığı nədən ibarətdir? Üçüncü qrupumuzda Excel proqramında B1-B9 diapazonuna bir rəqəmi daxil edin, tapşırıq daha optimal icra edin. Əslində, tapşırıq sadə görünsə də, daha optimal üsullarla istifadə olunma bacarığınızı göstərəcək. Buyurun, icra edin görə. Excel proqramında B1-B9 diapazonuna nə edirik birinci uşaqlar? Excel proqramını açmaq lazımdır. Yuxarıda, yuxarıda Excel proqramı açıq var, yaşıq. Aşağıda üç. Ümumiyyətlə, digər proqramlara daxil olmaq istəyirsən uşaqlar, məsələn, bizdən staff menüsünün ən çox istifadə olunan proqramlar siyahısındadır. Excel proqramı, Word proqramı deyiləcək. Əgər siz həmin siyahıdan proqramı görmürsünüzsə, staff, all programs, Microsoft Office ardıcılığını icra etməklə Office proqramları siyahısına daxil ola bilərsiniz. Buyur, Ayşə. B2-B9 diapazonunu zəvvəldə qeyd göstərib. B xanasına gəlirik, bir düyməsini yazıb. Enteri, klik edirik. Və enteri, növbəti xanaya keçmiş oluruz.
eyni şeyler təkrar edirik. Bəli, verilən beyləfuzda kimi. Ona qeyd edim ki, kanallar üzrə hərəkət etmək üçün səkiz rəylərlə danışıq. Həm MTV-məsindən istifadə etmək olar, həm klaviaturanın hərəkət oxularından aşağı yukarı sağa sola düymələrlə istifadə etmək olar. Eyni zamanda mausun göstəricisi ilə də hər dəfə kanalı seçmək olar. Aha, verilən beyləfuzda bir ədədlərini daxil etdi. Bu belə bir üsuldur, ancaq bu üsul optimal deyil. Nəyə görə optimal deyil? Bəlkə bizim diapazonumuzda B1-B9 diapazonu deyil də B1-B200 diapazonu verilir. Bu zaman 200 ədəd bir daxil etmək çətinləyəcək, elədir? Bəl. İndi sən bu birlərisi. Diapazon seçilir və klaviaturada hansı deməli seçilərini silmək üçün? Delet. Bəli, delet deyilməsi ilə verilmiş diapazondakı ədədlər silinmiş oldu. Yəni, bir-bir silməkdənsə diapazonla işləmək daha səhvəlidir. Ümumiyyətlə, bütün proqramlarda ən optimal üsulunu seçmək daha əlverişlidir. Aha, soruyorum. Bəs optimal üsulunu da nə ibarət olar? B1-B9 diapazonuna bir ədədin daxil edilməsi üçün. Bir ədədin seçilir. Yəni, kanalı seçilir. Kanal seçilir o zaman, kanalı. Aha, deməli, nə etdi? Əyləşin, qızlar. Deməli, ən optimal üsul olaraq nə etdi? Kanaya bir rəqəmi daxil etdi uşaqlar, görürsünüz. Sonra kanal seçilir və kanalın sağ aşağı küncünə gəldikdə kursorun göstəricisi üstə gəl işarəsini aldıqdan sonra mausun sol düyməsində klikləyib, aşağı çəkdi və beləliklə bir ədədlərə daxil olmuş oldu. Əgər biz ardıcıl ədədlər daxil etmək istəyiriksə, məsələn, 1-dən 1, 2, 3, 4, 5 və s. ardıcıl ədədləri daxil etmək istəyiriksə, bu zaman klaviaturadan 1 düyməsini klikləyirik, növbəti xanada isə 2 ədədini daxil edirik. Bu 2 xana seçilmiş olur. 2 xana seçildikdən sonra mausumuzun göstəricisini xananın sağ aşağı küncünə gəlirik, sol düyməni klikləyirik və aşağı çəkmiş oluruq. Bu zaman gördüyünüz kimi, artım üzrə, yəni stikdən böyüyə doğru artma üzrə ədədlər üzülmüş olacaq. Başqa bir üsulu isə ədəd daxil edilir. Klaviaturla kontrol düyməsi sıfır vəziyyətdə saxlanmaqla yenidən aşağı sürüşdürülür və eyni qaydada olaraq ardıcıl ədədlər daxil edilmiş olacaq. Amma sizin tapşırığınız sadəcə olaraq bir ədədlərini daha optimal sürətdə verilmiş diapazona necə əlavə etmək lazımdır, onu göstərdiniz. Yenə vurguluram, bu nə üçün optimal sayılır? Çünki siz əgər verilmiş bizim diapazonunuz böyük olarsa, B1-B200, A1-C50, bu diapazonu siz ədədləri daxil etsək, daha uzun proses təşkil edir. Eyni zamanda bunun üçün Excel proqramı fil əmrindən də istifadə edir, ancaq bu əmri sizə yuxarı kurslarda və yaxud da ikinci semestrdə ətraflı məlumat keçər. Və dördüncü qrupumuzun əmri tapşırığı görə nədən ibarət olacaq? PowerPoint proqramını açın. PowerPoint proqramı da özü tətbiqi proqramın təqdimat proqramıdır. Slayda istənilən obyekt əlavə edin və obyektdə animasiya effektini tətbiq edin. Deməli, PowerPoint təqdimat proqramında istənilən bir slayd yaradın. Buyurun, izah edək də. İzah edin, məsələ və məliyə. Nə etmək lazımdır? PowerPoint axtarış verin. Bu proqramı izlə etmək üçün birinci proqram açılmalıdır. Aha. Mən burada bir slayd yaradırıq. Yəni, aha, doldur. Slayd yaratmaq üsullarının biri budur. Left tabını new slayd əmri vasitəsilə. Eyni zamanda siz başqa bir slayd da əlavə edə bilərsiniz. Birinci slayd seçilir və klaviaturun enter düyməsini klikləyir. Klikləyin zəhmət olmasa və şəkil düyməsinə basırıq. Burada istədiyimiz şəkili seçirik, insert düyməsini klikləyirik. Aha, bu zaman obyekt əlavə olunur, şəkil əlavə etdik, olar. Şəkil seçilmiş halda olaraq animasiya bölməsinə gedirik. Burada çoxlu animasiyalar var. İstədiyimiz animasiyanı qoya bilər. Doğrudur, qoya məsələn bu. Bəs ön baxış etmək istəyiriksə, məsələn, animasiya effektinə hansı formada olacaq? O zaman nə edirik? Eyni zamanda orada preview əmri var. Preview əmrinə basırıq. Burada da özünüz toplanır. Aha, doğru. Siz sadə olaraq obyektə animasiya etmək qaydasını göstərdiniz.
obyektdə, məsələn, iki animasiya effekti tətbiq etsə, onu qeyd edəcəm mən. Yəni, bir obyektdə bir animasiya yox, bir neçə animasiya effekti tətbiq etmək olar. Ancaq, slaydın özünə, bəzən animation, transition mutabını qarışdırırlar. Animation mutabı, deməli, obyektdə animasiya effekti tətbiq edirsə də, transition mutabı isə verilmiş slayda effekt tətbiq etmiş olur. Yenidən vurguluram, animation laptopu slide daxilindəki obyektə animasiya effektini tətbiq edib, transitions laptopunun əmrləri ilə isə slide-ımıza biz keçid effektini tətbiq edə bilərik. Doğrudur, əyləş. Deməli, 4 qrupumuz da bizim proqramlar haqqında ətraflı məlumat vermiş olduq. İndi isə uşaqlar, tətbiqi proqramlar bölməsi üzrə mənim sizə test tapşırıqlarında olacaq kartlarda və bu test tapşırıqların nümunələrini hər birisi paylayıram. Testlərə baxın. Hər bir qrupa 1-dən 5-ə qədər bütün testlərimizi 1 nümunəli 2, 3, 4, 5. Hər qrupa 5 test tapşırıq. Biraz tez götürün uşaqlar, baxın. İkinci qrupumuz 6, 7, 8, 9 və 10. Testlərinizə baxın uşaqlar, bəzi kartlarda bir test göstərilir, bəzilərində isə iki test var. Sizin qrupda isə 16. Testlərinizə baxın uşaqlar, tapşırıqlarınıza baxın. Hər kəs baxdı, gəlin testləri nəzərdən keçirək, birinci qrupdan başlayaq, birinci test tapşırıqı. Buyur, testi baxaq. Ucadan oxuyun, suallarınızı aydın işlək. Doğrudur, növbəti, ikinci, səndə var ki test, buyur, ikincisini oxu. Doğrudur, əyləş, testi uşaqlar, uzanım, oxuyun. Hansı qrafik redaktor Microsoft-a aiddir və Windows əməliyyat sistemində çalışan hər bir kompüterdə olur? B variantı Paint proqramı. İkinci sual, slideshowlar hazırlamaq üçün nəzərdə tutulmuşdur. Y variantı Microsoft PowerPoint. Doğrudur. Birinci sual, mətn və qrafik redaktorlarının imkanlarına özündə birləşdirən redaktorlar necə adlanır, nəşriyyat doğrudur. Aşağılaşdırılır, hansılar tətbiqli proqramlar sayısına alınır, MS Outlook, Chrome, Outlook, hansı tətbiqli proqramdır, analizlə çıxılır. Doğrudur, növbəti test. Aşağılaşdırılır, bir tətbiqli proqramlar ayıb deyil, demələn bir ağ, sonra üçüncü sual. Variantı maksus, bir də əməliyyat sistemdir. Doğrudur, növbəti test. Hansı mətn redaktor deyil? C variantı, Waterfall. Bəli, çünki elektron cədvət prosesidir. İkinci sual, aşağıdakı proqramlardan hansı olaraq tədbiq proqramlar qrupuna daxil edir? Nəşriyyat sistemləri və yaxud bilgisayar. C variantı. Word hansı proqramlara aiddir? Tətbiqi, utilit, tükməti, instrumental servis. Burada A variantıdır, tətbiqi. Hansı tətbiqi proqramdır? Proqramlaşdırma sistemləri, nəşriyyat sistemləri, utilitlər, əməliyyat sistemləri, antivirus. Burada cavab B variantı, nəşriyyat sistemləri. Bəli, nəşriyyat sistemləri sənəyə iki proqramın funksiyalarını üstünə sərdir. Üçəndə aşağıdakı rəqəm hansı Microsoft Office 2000 proqramına aid deyil? Microsoft Office proqramına aid deyil. Microsoft Word, Access-də, Internet Explorer aid deyil. D variantı. Hansı
tətbiqi və standart proqramlarının siyasını etkiləndirmək üçün hansı əmrəcər olmalıdır? B variantı standart OL proqram. İkinci sual hansı tətbiqi proqramdır? A variantı SKY. Birinci mətin sənəd praktiki verilənlər qarasından yaradılması və dəyişdirilməsi üçün təyin olunan ümumi təyinatla TPK necə adlanır? D redaktorlar. İkinci, hansı proqram verilənlər bazasını idarə etmə sistemlərinə aid deyil? D variantı adlanır. Hansı tətbiqi proqramlara aid deyil? D variantı Norton Commando və Pando. İkinci sual, hansı proqram təyinatı Microsoft Office paketinin tərkibində daxil edir? D variantı Aşağıdaki redaktorlardan hansı daha çok grafik tasarımı yaratmak istifade ediyor? B var, Kevin Spring. Aşağıdakilerden hansı tertibli programı? Fox Pro'da programlar bölməsində elə deyil. Gəlin bir daha soru sual edək və mövzunu mənimsənilməsi üçün bu sualların önəmi böyükdür. Ümumilikdə bir də sual edirik. Proqram təminatı nəyə deyilirdi? Gülşən buyur. Hər kəs aktiv iştirak edəsin. Sual edilmək istifadə edin. Hansı məsələnin mənimsənilməsi üçün yaradılır? Aha, doğru. Proqram təminatı başqa bir tərifinizə deyə bilərdik. Buyur, Səfər. Ayşe buyur. Sistem programı təminatı neçə yerə bölündü dedik? Ayşe buyur. Sistem programı təminatı neçə yerə bölündü? Klasik buyur. Analiz sınırı, şəbəkə analiz sınırı, analiz ölçü. Doğrudur. Bəs servis proqramlarına hansılara aiddir? Servis proqramlarına səhv buyur. Turistlər, driverlər, antimuşlar və kontent iş qabiliyyətini diagnostik proqramlar. Doğrudur. Bəs kimi deyə bilər? Sistem proqramı təminatı daha vacib olur. Üçün servis proqramı təminatı. Sistem proqramı tanıdı, bazı proqramlarına aiddir. Və servis proqramlarının funksiyası nədən ibarətdir? Necə? Doğrudur, yəni əməliyyat sisteminin imkanlarını genişləndirmək üçün istifadə olunur. Tətbiqi proqramlar danışdıq, tətbiqi proqramlar haqqında həm əyanı, elektron təqdimatlarımızı gördük, video çıxartı hazırlamışdınız, baxdıq, biz nümunələri işlədik və komissiyadə tapşırığı icra etdik. Bəs yekunlaşdırsaq tətbiqi proqramlar nəyə deyilirdi? Buyur, Şəvalə. Tətbiqi proqramın hər hansı bir məsələnin yerinə verir. Doğrudur, yəni hər hansı konkret bir məsələnin yerinə verilməsi üçündür. Doğrudur. Tətbiqi proqramlar isə sinifə bölünür. Kim deyə? Cəfər, buyur. Bəli, universal tətbiqi proqramlar həm də ümumi kainatı tətbiqi proqramlar misal demək olurdu. Bəs ümumi kainatı tətbiqi proqramlara misal kim deyə bilər? Hansı proqramlara misal deyə bilərsiniz ki, bunlar ümumi kainatı və yaxud da universal tətbiqi proqramlarıdır. Bir nəsəsi, məsələn, bu ölçü ailə, qarşı proqramlara misal deyil. Elektron cədvəlləri, hansı proqramlar.
Başqa tətbiqi proqramlar bölməsinin qlobal kompetensiya ölkələri hansılardır? Proqramlar proqramları, bəli, çox çox proqramları aiddir. Uşaqlar deməli uşaqlar biz bu gün tətbiqi proqram təminatı bölməsindən çatdırıq məlumat keçdik. Biz fərqli praktik olan məsələləri göstərdik ki, tətbiqi proqramlara ümumilikdə necə daxil olmalıdır. Tətbiqi proqramlar dedi ki, konkret bir məsələnin həlli üçün nəzərdə tutulmuş proqramlaması ilə aiddir. Tətbiqi proqram fikirlərindən bölünür, 4 qrupa bölünür. Ümumi təyinatlı, üsul yönümlü, problem yönümlü və qlobal kompüter şəbəkələrinə aiddir. Və ən çox istifadə olunan tətbiqi proqram paketləri ümumi təyinatlı tətbiqi proqram paketləridir. Ümumi təyinatlı tətbiqi proqram paketlərinə misal olaraq biz bir neçə misal çəkmiş olduq. Və beləliklə biz sizinlə mövzumuzu yekunlaşdırmış oluruq və sizə ev tapşırığı olaraq mövzu vermək istəyirəm. Hər bir qrupa gördüm ki, siz proqramlar üzərində artıq sərbəst işləmək bacarığınız var. Bu dəfə isə mənim hökuməkliyimlə Microsoft Word proqramında kiçik ölçülü mətn faylı hazırlamanızı tapşırıram və burada bir neçə mətn formatlamasından istifadə etməyinizi tapşırıram. Və həmin mövzu isə müxtəlif mövzularda olsun. Word faylı, məsələn, 1-ci, 2-ci, 3-cü, 4-cü qrupu mövzuları müxtəlif formatlarda olmuş olsun. Deməli, tapşırığınız nədən ibarət oldu? Kiçik ölçülü mətn faylı hazırlamanızı tapşırıram. Və indi isə qiymətləndirmə mərhələsinə keçsək. Qiymətləndirmə üçün bizim 4 səviyyəmiz var. 1-ci, 2-ci, 3-cü, 4-cü səviyyələr üzrə qiymətləndirmə apara bilərik. Qiymətləndirmə üçün cədvəlimizə baxaq və hər bir qrupun icrasını qiymətləndirək. Bunun üçün bir neçə nüanslar nəzərdə tutmuşam. Bütün şartların hazırlanması, əyani təqdimatlar, elektron təqdimatlar, tapşırıqların icrası, fəallıq və vaxtdan səmirəli istifadə. Birinci qrup bütün bölmələri uğurla icra etdi. İkinci qrupda bütün bölmələri uğurla icra etdi. Üçüncü qrupda icra etdi. Lakin dördüncü qrupda razı qalmadığım bəzi hissələr var idi ki, bunlar isə fəallıq və vaxtdan səmirəli istifadə idi. O zaman qiymətləndirmədən bu formada icra edirəm. Və hər bir qrupu birinci, ikinci, üçüncü qrupu dördüncü səviyyə, üçüncü, sizin dördüncü qrupu isə son qrupu isə üçüncü səviyyəli qrup olaraq elan etmiş olur. Bu qədər dərsimiz yekunlaşdı. Açıq dərsimizdə iştirak edən müəllimlərə dərin təşəkkürümü bildirirəm. Çox sağ olun.